Allez, viens, on va te choisir un beau jouet, le plus beau du magasin. Je veux ça, plus ça, plus ça. Yolun bu hissəsində hər gün yol hərəkəti qəzaları baş verir. Sürücülərimiz hər gün hadisələr törədirlər. Araşdırdıq, nəyə görə şəhərimizdə bax bu ərazilərdə belə hadisələr baş verir. Məlum oldu ki, bütün bunların səbəbi şəhərimizdə yayılan qara pişiklərdir. Ona görə də mən çalışdım, vuruşdum, bax bu qara pişiyi tutdum və indi ora aparıb verəcəm əlaqədar təşkilatlara.